Azərbaycanın görkəmli musiqi alimi və Azərbaycan muğamatı tarixi haqqında böyük zəhmətlər çəkən onun qələmi ilə müxtəlif nəsillər tanış olub və bugün əziz İranımıza qonaq gəlib Azərbaycan musiqisinin daha artıq dəyərindən söhbət açan Ustad Profesör Rafiq İmranidən xahiş edirəm tribun arxasına gəlsinlər. Rafiq İmrani verilişin açılış mərasimində Azərbaycandan gələn heyətin tərəfindən salamlaşdılar, ancaq indi məruzəsini təqdim edirlər. Hörmətli musiqi sevərlər, hörmətli həmvətənlər. İcazə verin, muğamın müdrik bir sənətin haqqında öz mülahizələrimi sizinlə bölüşdürüm. Muğam sahəsində uzun illərdir ki, 20 ildən artıqdır ki, bir dövr ərzində mən tədqiqat işləri ilə məşğulam. Özüm vaxtı ilə muğam ifaçısı olmuşam, kemança ifaçısı kimi. Və sonradan isə muğam dərsi vermişəm və nəhayət 80-ci illərdən isə başlamışam muğamların tədqiqatı ilə məşğul olmağa. Bu sahədə mənim çox gözəl ustadlarım olub, Bəhram Mansurov, ondan başqa Əhməd Bakıxanov, ki burada bugün oğlu oturub Tofiq mənim bizləndir. Və digər sənətkarlarla, muğam biliciləri ilə və eyni zamanda mənim İran ədəbiyyatı ilə, eyni zamanda Ərəb ədəbiyyatı ilə yaxından tanış olmağım nəticəsində mən muğamların tarixinin öyrənilməsinə uzun illər sərf etdim. Onu qeyd edim ki, muğam janrı ən qədim sənət növü olub, təkcə Azərbaycanda, İranda deyil, şərq xalqları arasında geniş, yayılmış sənət abidəsidir. Muğamların tarixi və elmi nəzəri əsasları 2000 ilə yaxın bir dövrdür ki, şərq və qərb alimləri tərəfindən öyrənilir. Bu sənətin təkcə bir ərazidə yox, demək olar ki, əksər şərq xalqları arasında geniş yayılması tədqiqatçı alimləri, o cümlədən böyük əksəriyyət ifaçıları da onun mənşəyini ayırt etməkdə çətin vəziyyətə salmışdır. Çünki İran, əgər ərazisini götürsək, sözsüz ki, İran ifaçıları muğamı özününki bilir, Azərbaycanlılar özününki bilir, Özbəklər özününki bilir, Uyğurlar özününki bilir. Bu mənada hər bir xalq çaldığı, ifa elədiyi və özündən qabaq eşitdiyi muğam sənətini özünkü sayır. Ona görə də istər şərq, qərb alimləri, istərsə də muğam ifaçıları muğamın bəzi adlarının fars dilində, musiqi traktatlarının isə orta əsrlərdə fars və ərəb dillərində olmasını əldə əsas tutaraq bu unikal sənətin ərəb və ya fars mədəniyyətindən yarandığını iddia edirlər. Burada bir məsələni də qeyd edeyim ki, ümumiyyətlə, orta əsrlərə gedib çıxdıqda biz görürük ki, Azərbaycan hətta musiqisindən başqa ədəbiyyatı da deməli, bütün yazılarda ya fars dilində, ya ərəb dilində yazılmışdır. Amma buna baxmayaraq, biz bugün fəxirlə deyirik ki, Nəsimi də bizimdir, Qətran Təbrizi də bizimdir və digər bizim görkəmli şair və yazıçılarımızın da biz onların əsərlərindən Azərbaycan sədalarını eşidirik. Muğam sənətini araşdıran alimlər isə bu sənəti ayrı-ayrı ərazilər üzrə başqa mədəniyyətlərdən və musiqi janrlarından təcrid olunmuş şəkildə, yəni əsasən İran, Ərəb, son dövrlərdə isə Azərbaycan əraziləri üzrə öyrənib təhlil etdikləri üçün onun tarixinin üzə çıxarmağa nail olmamışlar. Bu sahədə bəyəq qeyd etdim ki, 20 ildən artıq bir dövr ərzində bu sənəti öyrənəndən sonra mən təmiz başqa faktlarla rastlaşdım. Muğamın hansı xalqın mədəni
nailiyyəti olduğunu mübahisəsinə son qoymaq üçün geniş oxucu kütləsinə və eyni zamanda əziz dostlarımız sizlərə həmin əsərlərinin elmi əsaslara söykənmiş bir sıra müddəalarını təqdim etmək istəyirəm. Onu qeyd edim ki, ümumiyyətlə, muğamlar bugün beynəlmiləli bir sənətdir. Çünki muğam təkcə bayaq qeyd etdiyim kimi Azərbaycanda, İranda deyil, bütün şərq xalqları arasında, Ərəb dünyasında, xüsusən də İraqda, yəni kərküklərin yaşatdığı sənətdə və eyni zamanda Ərəblərin yaşatdığı sənətdə daha geniş yayılmışdır. Orta əsrlərdə alimlər çox gözəl bilir ki, hətta İraq mədəniyyətini iki yerə bölmək olurdu. Ərəb İraqı deyirdilər və İran İraqı deyirdilər. Ondan sonra isə Uyğurlarda bilirsiniz ki, çox böyük muğam sənəti var. Uyğurlar da bir neçə tayfanın deməli orada yaşaması nəticəsində bəzi Uyğurlar daha yaxın dil nöqteyi nəzərindən Orta Asiya xalqları mənşəyinə yaxındır. Bəzilərin içində xatailər yaşadığı üçün təmiz Azərbaycan ləhcəsi ilə danışırlar və onların vaxtilə kökü buradan, bu ərazilərdən getdiyi üçün, türklər olduğu üçün onlar təmiz bu ləhcəni saxlayıblar öz yaradıcılığında, o cümlədən də musiqi ənənəsində də bu saxlanılıb. Eyni zamanda Şimali Afrika ərazisinə baxsaq, Misirdir və digər Ərəb ölkələrini deyə bilərik, Pakistanı deyə bilərik, Əfqanistanı deyə bilərik və bir çox ölkələr var ki, orada muğam sənəti, o cümlədən də Hindistanda geniş yayılıb. Hindistanda muğamlara gəldikdə bilirsiniz ki, hindlilər raqadan daha çox istifadə edir, amma eyni zamanda Hindistanın Heydərabad deməli vaxtı ilə məndə olan məlumata görə Şaxatayının deməli babası Heydərabadın elə adı ilə bağlıdır, o mahalın adı da. Ondan sonra orada deməli Kəşmir deyilən belə bir vilayət var, orada da türklər yaşayır, böyük əksəriyyətlə müsəlmandır xalqı və orada da onların yaşatdığı muğam ənənələri mövcuddur. Bundan başqa mən bugün muğamların adını gəldikdə deyim ki, bütün xalqlar arasında muğamlar müxtəlif adlarla adlandırılır. Bunların arasında biz Pakistanda muğamların deyəndə xəyal adına rast gəlirik. Sonra Orta Asiyada makom özbəklər deyir, mukamı türkmənlər deyir, o cümlədən də Uyğurlar mukam sənəti deyir, Azərbaycanlar muğam deyir. Bəzi hallarda lad nəzəriyyəsindən irəli gələn məqam sözü də çox işlədərdilər. Farslar da ona muğam da deyərlər, dəstgah da deyərlər. Ərəblər isə buna makam olaraq deyirlər. Mən belə bir cədvəl qurdum və həmin cədvəldə çox maraqlı bir məsələ ilə rastlaşdım. Bu cədvəli qurmamışdan qabaq sizin nəzərinizə bir məsələni də çatdırım ki, mən vaxtilə Nizami Gəncəvinin əsərləri üzərində bu tədqiqatı davam etdirərkən bir məsələyə rast gəldim ki, Nizami deyir ki, müğənni, qədim bir hava çal, muğlar kimi bir muğan havası çal. Burada böyük şairimiz Nizami Gəncəvi doğrudan da Moğulların havası Muğana işarə etməsi təsadüfi hal deyil. Mən bir tədqiqatçı kimi sonradan bu məsələnin izinə düşdüm və xeyli axtarışlardan sonra məlum oldu ki, muğamlar bir hissəli, mən əgər musiqi dili ilə desəm, musiqi havalarıdır. Yəni, son dövrlərdə 20-ci əsrdə bilirsiniz ki, musiqi janrları, musiqi əsərləri bir neçə hissəli, 3 hissəli, 4 hissəli, 5 hissəli formalarda yazılır. Bu da artıq inkişaf etmiş bir dövrə təsadüf edir, yəni musiqi mədəniyyət inkişaf etmiş səviyyəsindən irəli gəlir. Avropa sənətindən biraz biz iqtibas etmişik bəzi məsələləri. Amma şərqdə isə muğamların bütün əksəriyyəti ayrı-ayrılıqda götürsək, mən burada şöbə və guşələri nəzərdə tuturam. Xahiş edirəm, bunu çaşdırmasın heç kəs. Dəstgahlardan getmiş söhbət, çünki dəstgah başqa bir problemdir, onu mən izah eləyəcəm. Burada tutaq ki, biz şurdan danışaq, şur dəstgahından. Onun arasında, məsələn, maya var,
Şurşah Naz var, Bayatı Türk var, Hicaz var vesaire vesaire. Bu her bir adın özü veyahut çağırgahda götürsəz çağırgahın başlangıcından yerə də mayesi var, bəstənigarı var, hisarı var, müxalifi var, müalifi var, qərrəsi var, mənsuriyyəsi var vesaire vesaire. Bu her bir adın özü ayrı-ayrılıqda musiqi havalarıdır. Ki bunlar qədimdən gəlib bizə çıxmış musiqi havalarıdır ki, bunların da tədqiqatlar göstərdi ki, qədim növləri 4-5 səsdən ibarət olub ki, həmin bu səslər də muğamın lat kökünü, yəni onun binövrəsini göstərir. Bilirsiniz ki, hər bir bina tikiləndə onun binövrəsi qoyulur, sonra onun üzərində bina qaldırılır. Muğamların da binövrəsi onların bu səsləridir ki, biz musiqi dilində ona deyirik onun latları. Bu barədə görkəmli alimlərimiz Səfiyyəddin Urməvi, bəyək adı çəkilmişdi, Əbdülqadir Marağay, öz əsərlərində muğamların araşdırarkən onları məhz iki qismə bölür. Yəni, dördlülər və beşlilər. Yəni, dörd səsdən ibarət olan muğamlar və beş səsdən olan muğamların adı. Və burada təsadüfü deyil ki, orada hətta sonraki dövrdə tədqiqatlarda Əbdülqadir Marağayının, Səfiyyəddin Urməvinin əsərlərini verən Mehdi Bərkişli, sonra Əli Gürcaninin də əsərlərində muğamın dördlülərlə, beşlilərlə olan adlarını verir. Və burada bütün alimlər, o cümlədən İran alimləri Əbülhəsən Səbadi, daha sonra Ruhullah Xaliqin özü Əli Nəği Vəziri, o Kolinel Vəziri adı ilə məşhurdur. Elə Mehdi Bəkişin özü və Musa Mərufinin kitabı var, Həft Dəsgahı Musiqi İran və digər müəlliflər var ki, mən onun adlarını çox saya bilərəm, Əziz Şabani və s. Burada bunlar hamısı muğamın şöbə və guşələrinin külliyyatını götürəndə 360-400-ə yaxın muğam şöbə və guşələrinin adlarını çəkirlər. Mən bugün birazdan onu göstərərəm, yadımdan çıxdı, dəftərdə qalıb orada. Deməli, bir 18-ci əsrə aid yazı gətirmişəm. Orada 501 muğam şöbə və guşənin adı olması göstərilir və o da Azərbaycan dilindədir. O risalə türk dilindədir, yəni orta əsrlərin 18-ci əsrə aid bir risalədir. Daha sonra biz muğamın adlarını öyrənəndən sonra ki, bu nə deməkdir, bunun bünövrəsi nədir, nədən yaradılıb, ondan sonra biz muğamın adlarına xüsusi olaraq fikir verdik. Məlum oldu ki, muğam bir hissəli havalar olduğu üçün əsasən muğamlar vaxtilə saraylarda şəhər mədəniyyəti ilə sıx bağlı olmuşdur. Və bu məclislərdə, şairlərin məclislərində, sufilərin məclislərində, orta əsrlərdə, yəni bunun çoxlu misalları var, sufi məclislərində geniş istifadə olunub. Daha sonra dərvişlər muğamlardan istifadə ediblər və şah saraylarında xüsusən də muğamlar daha çox istifadə olunub və çalınıb. Və bu ünvanla da biz muğamların hansı dövrdən yaranmasını başladıq öyrənməyə. Elmə ədəbiyyatda, Azərbaycanda, mən hələm İrandan danışmıram, belə bir məlumat var idi ki, güya muğam İslam mədəniyyəti ilə bağlıdır, yəni 7-ci əsrdən sonra yaranıb. Bəziləri deyirdilər ki, muğam 14-cü əsrdə yaranıb. Onda belə bir məsələ çıxırdı ortaya ki, İran alimləri Sasanilər dövrünə aid geniş, böyük məqalələr yazıblar muğam haqqında. İndi oxuyacağım sizə o muğamların haqqında bəzi müddəaları. Eyni zamanda Həxamənişlər dövrünü haqqında müəyyən məlumatlar verilib. Deməli, bunların onda gərək heç bir elmi əsası olmayaydı. Amma həqiqət isə göstərdi ki, muğam İslam mədəniyyəti ilə yox, ondan qabaqki dövrlərdə də mövcud olmuşdur. Və bu mənada biz muğamı izlərinə axtardıq və gördük ki, muğam adı, makam adı elmi mənbələrə 14-cü əsrdən gəlib çıxıb. Yəni 14-cü əsrə qədər muğamın hansı adda olması məlum dövr deyildi. Səfiyyəddin Urməvi orada dövrlər şəd adı ilə adlandırır bəzi havaları. Və ona görə də biz Alman alimi Jürgen Elsner və Özbək alimi Müzaffar, deməli, çox sağ olun,
Fayzullah Muzaffarovich var, Müzaffaroğlu Karamatov, onun demeli yazılarına dikkat yetirdim ve orada məlum oldu ki 14. əsrdən sonra elmi mənbələrdə makam adı keçmişdir. Ve buradan belə bir məsələ çıxırdı ortaya ki, bəs onda muğamın qədim adı nə idi? Siz bu çok maraqlı bir meseleydi. Ona göre de Nizami'de bu meseleye ben rast gelende gördüm ki deyir ki Muğlar kimi bir Muğan havası çal. Ve buradan sonra ben bu Muğan havaların neden ibaret olmasının üzerinde biraz tədqiqat iş yapardım. Ve gördüm ki hakikaten de ben bugün bu yazını getirmişim ve bayağı adlarını çektim ben size ki burada Muğam, Muğan, Muğam, Mukam, makam, makom. Fikir verin burada değişen ancak sait seslerde esasen. O, U harfine çevrilip, A, U'ya çevrilip vesaire vesaire. Esasen sami sesler birinci halda da M yerindedir, ahırda da M yerindedir, bir tane N harfi dilde değişip. Ona göre de bizde böyle bir kanaat yarandı ki, burada demeli ayrı ayrı halklarda, ben sözümün evvelinde bugün seher demiştim ki, musiqi de dildir. Musiqinin, musiqi dilinin özüne dilçilikte, yani danışıq dili çok təsir eləyib ve edir. Bugün de bunun təsirini biz hissedirik. Ona göre de bu farklar diyalektle bağlı olması qənaətinə geldik. Sözsüz ki, özbəklər bütün sözlerinde rasta, biz öyrəşmişik rast dəstgahına rast deyək, onlar rost deyirlər. Nəva deyirik biz, onlar nəvo deyir. Biz seygah deyir, onlar seygoh deyir. Məsələn bu hamısı diyalektdən asılı olarak burada sahih sesler yerini değişip ama kök eyni kökdür. Yani burada musiqi materialı demek olar ki değişmemiş halde kalıp. Eğer biz muğamların tarihiyle yakından tanış olsak, ben demeli bütün bu şərq halkları arasında olan muğamların demeli təhlillərini apardım, o materialları topladım ve məlum oldu ki Xarəzm muğamları Orta Asiyada Azerbaycan muğamlarıyla çok yakındır. Demek olar ki 90% eyni sənət növüdür. O cümlədən də Uyğurların işlətdiyi muqam sənəti Azərbaycan muğamlarından çox-çox yaxındır. Və digər kərküş muğamlarının haqqında da mən bu sözü deyə bilərəm. Çünki kərküklər bayaq bizim hörmətli sənətkarımız Çingiz Mehdipurun dəstəsi burada çalanda aşıq musiqisi müxtəlif ritimlər əsasında çalınırdı. Otayda, Arazın otayında aşıq musiqisinin bu qədər zəngin ritmi yoxdur. Orada 8-də 6, 8-də 3 ölçüləri dədə-baba ənənəsindən irəli gələn elə bir demək olar ki, ölçüdür ki, əksər hallarda o ölçüdən istifadə olunur. Məgər bugün biz bu cürünə rəngarəng deməli aşıq musiqisində olan ritimləri görsək deyə bilərik mi ki bu bizim deyil? Əksinə bu da bizimdir. Fəqət bunları biz ayrı-ayrı ərazilər üzrə öyrənməmişdik. Ona görə də mən muğam sənətində bütün əraziler boyu kərküklərin muğamlarını öyrəndim. Gördüm ki onlar da Azərbaycanlılar kimi muğamı oxuyanda, düzdür, təsnifləri oxuyanda biraz türk ritimləri və urmiyə yaxın ritimler orada özünü gösterir, bir ruza verir. Lakin həmin deməli təsniflərin arasında kərkük muğam eləyəndə seygah kimi başlayır zildən oxuyub və gəlir mayəyə düşür və davam eləyir yenə də öz ifasını. Bu başqa xalqlarda yoxdur. Bu bir Azərbaycan və İran mədəniyyəti ilə bağlı sənətdir. Yəni ərəblər də bu şəkildə oxumur. O cümlədən də özbəklər də bu şəkildə oxumur. Ona görə də bu oxuma üslubu ki var, o oxuma üslubu Azərbaycan və İran mədəniyyətləri ilə bağlıdır. Mən bayaq dedim ki, muğamların hansı şəraitdə yaranması, muğam adının bağlı məsələyə toxundum. Mən sizə tarixdən deyim ki, muğamların arasında Azərbaycan adlı muğam var. Onu burada muğam şunaslarımız bilir. Muğamların arasında Bağdadi adlı muğam var, yəni Bağdad şəhəri ilə bağlıdır. Bu, Ərəb ilə bağlıdır, yəni şəhərin adı ilə bağlıdır. Rak Xorasani var. Sonra Şüşlər var,
Bunlar hamısı şəhər adıdır. Qatar var, Koroğlu var. Bu milli qəhrəmandır, onun adıdır. Sonra Şah Xətayın adı ilə var, Xosrovani var. Sasanilər dövrünün məşhur deməli, şahlarından olub Xosrov Pərvizin adı ilə bağlıdır. Bayatı Qacar var. Sonra Dərviş Xani var. Bu artıq ifaçıdır. Hacıyanı var və s. və s. Bunların adlarını mən çox göstərə bilərəm. Lakin burada məqsəd o deyil bunların adlarını sadalamaq. Məqsəd odur ki, biz bu muğam adlarının deməli, hər hansı bir torpaq adı ilə, hər hansı bir hökumdarın şərəfinə yazılmış deməli, musiqi adı ilə, eyni zamanda bilirsiniz ki, Xosrov Pərvizin həyat yoldaşı şiirin olub, şiirinlə bağlı Bağ-ı Şiirin adlı və digər adlar ki var muğamda, bunlar da hamısı əgər biz Nizami Gəncəvinin əsərlərinə baxsaq orada çoxlu adlar var yüzə yaxın. Bu yüzə yaxın adlar hamısı buna işarədir ki doğrudan da muğam deməli bir səsli melodiyalar olub bir səsli deməli musiqi havaları olub necə ki aşıq havaları var o cürünə da bizim bu muğam havaları yaranılıb və əsrlər boyu deməli, şahlara, o cümlədən hər hansı bir hadisə ilə bağlı, şəhər ilə bağlı, mədəniyyət ilə bağlı, xalq ilə bağlı, deməli, vəsf olunub onlara şamil edilib. Və sonrakı dövrdə isə bunlar artıq dəstgah formasına keçid dövrü ki başlayıb. Bu dəstgah formasına keçid, deməli, yazılı mənbələrdə göstərilir ki, güya Sasanilər dövründən sonra başlayıb. Və bu faktlar var, deməli, Sasanilər də bilirsiniz ki, miladın 6-cı əsridir. O dövrdə Xosrovanilər silsilə şəklində çalınardı. Əgər Xosrov Pərvizə aid bir muğam havası çalınardısa, onun gözəl qır ata bənzər Koroğlunun qır atına bənzər Şəbdiz adlı bir atı var idi ki, onun tərifinə həsr olunmuş musiqi havası var idi. Hökmən şahın huzurunda deməli Şəbdizin xatirəsinə onun şərəfinə çalınmış bir musiqi havası çalınardı. Ondan sonra Xosrov Pərvizə xoş gəlmək üçün şiirinin tərifi ilə bağlı bir neçə musiqi havaları çalınarmış və bu ənənə davam eləyərək artıq Xosrovanilər adı ilə deməli dəstgah silsiləsi yaranır. 10-cu əsrdən sonra isə Qobuznamə əsəri var Keykubanın. Orada da bu barədə xeyli məlumatlar var ki, muğamların dəstgah formasında hansı məclislərdə nə şəkildə çalınıb oxunması məsləhət görülür. Yəni bunların hamısını sadalamağa vaxt yoxdur. Sizin də vaxtınızı çox almaq istəmirəm. Mən əsas mətləbə toxunmaq istəyirəm və burada yoldaşları maraqlandıran bir neçə məsələlər var. Onlara diqqətinizi yetirmək istəyirəm.